Bakıda birinci sinifə qəbulla bağlı alternativ qeydiyyat mərkəzləri fəaliyyət göstərəcək. Bu barədə Bakı şəhər üzrə təhsil idarəsinin tabeliyindəki ümumi təhsil müəssisələrinin rəhbərləri ilə keçirilən onlayn görüşdə Bakı şəhər təhsil idarəsinin müdiri Mehriban Vəliyeva bildirib. Mehriban Vəliyeva birinci sinif elektron qeydiyyat sisteminin tətbiqinin təhsil sahəsində göstərilən elektron xidmətlərin dairəsinin genişləndirilməsi, valideynlərin rahatlığının təmin olunması və ümumilikdə uşaqların məktəbə qeydiyyatı prosesinin sadələşdirilməsinə xidmət etdiyini qeyd edib. 22 aprel tarixində Bakı Şəhər Təhsil İdarəsinin tabeliyində olan ümumi təhsil müəssisələrinin rəhbərləri ilə olan görüş təşkil olundu. Görüşdə idarənin rəhbərliyi, müvafiq struktur bölmə rəhbərləri, həmçinin məktəb direktorları iştirak etdilər. Görüşdə əsasən növbəti tədris ili üzrə birinci siniflərə şagird qəbulu prosesi məsələləri müzakirə olundu. Həmçinin Respublika fən müsabiqələri ilə bağlı məktəb direktorlarına əlavə məlumatlar verildi. Görüşdə çıxış edən idarə müdiri Mehriban xanım Vəliyeva birinci sinif elektron qeydiyyat prosesi ilə bağlı maarifləndirmə işlərinin səmərəli aparılmasının həmçinin vətəndaş məmnunluğunun təmin edilməsi məsələsinin əsas vəzifə kimi qarşıya qoyulduğunu məktəb direktorlarının nəzərinə çatdırdı. Həmçinin tərəfimizdən birinci sinifə şagird qəbulu prosesinin mərhələləri ilə bağlı məktəb direktorlarına geniş məlumat verildi. Həmçinin özü qeydiyyatdan keçə bilməyən, internet resurslarına çıxış imkanı olmayan vətəndaşlara kömək məqsədi ilə yaradılacaq alternativ qeydiyyat mərkəzlərinin iş prinsipi ilə bağlı məktəb direktorlarına geniş məlumat verildi. Belə ki, mövcud vəziyyətlə əlaqədar alternativ qeydiyyat mərkəzləri istər ənənəvi qaydada, istər onlayn formada təşkil olunacaq və vətəndaşlara müvafiq köməklik göstəriləcəkdir. Həmçinin görüşdə idarənin müvafiq struktur bölmə rəhbərləri tərəfindən fəaliyyət istiqamətlərinə uyğun olaraq direktorlara müvafiq tapşırıqlar verildi, məlumatlar diqqətlərinə çatdırıldı.